Ölkəmizin sürətli sosial-iqtisadi inkişafı, yeni sənaye və xidmət sahələrinin yaradılması dünya görüşlü, savadlı, bilikli kadr hazırlığını ortaya çıxardı. Sözsüz ki, güclü dövlətin təməlində güclü kadr hazırlığına sahib, savadlı, ixtisaslı gənclər dayanır. Məhz bu səbəbdəndir ki, müstəqilliyimiz bərpa edildikdən sonra kadr hazırlığı diqqətdə saxlanılır. Ölkəmizdə aparılan təhsil islahatının əsas hissəsi olan texniki təhsilin yeniləşdirilməsi yönündə də son illər böyük işlər görülüb. Qeyd etmək lazımdır ki, texniki təhsil cəmiyyətin sosial-mədəni və iqtisadi inkişafında böyük rol oynayır. Texniki təhsil gənclərə yeni biliklər aşılamaqla yanaşı, həm də onları gələcək həyata hazırlayır. Verilişimizin bu sayında Muxtar Respublikamızda 20-ci əsrin 20-ci illərindən fəaliyyət göstərən və müxtəlif sahələr üzrə mütəxəssis hazırlığında rol oynayan Naxçıvan Dövlət Texniki Kollecindən bəhs edəcəyik.